Daxili İşlər Nazirliyi Bakının Qaradağ rayonu ərazisində baş verən zəncirvari qəza ilə bağlı məlumat yayıb. Nazirliyin mətbuat xidmətindən verilən məlumata görə, hadisəyə yolların buz bağladığı bir vaxtda təcrübəsiz və diqqətsiz sürücülərin sürət həddini hava şəraitinə uyğun seçməmələri səbəb olub. Faktla bağlı Daxili İşlər Nazirliyinin Baş İstintaq və Təhqiqat İdarəsində cinayət işi başlanıb. Nazirlik bir daha sürücülərə müraciət edərək onları əlverişsiz havalarda nəqliyyat vasitəsindən az istifadə etməyə, sükan arxasında olarkən hava şəraitinə uyğun sürət həddini düzgün seçməyə və daha diqqətli olmağa çağırıb. Qeyd edək ki, səhər saatlarında Bakı-Qazax yolunun Qaradağ rayon ərazisindən keçən hissəsində tır markalı yük maşını idarə etmədən çıxaraq aşıb. Qəza zamanı bir neçə avtomobil də yük maşınına çırpılıb. 8 avtonəqliyyat vasitəsinin iştirakı ilə baş verən qəzada bir nəfər həyatını itirib, bir neçə nəfər isə xəsarət alıb.